İtkin düşmüş hərbi qulluqçularımızın axtarışı zamanı baş verən mina partlayışında iki hərbiçimiz xəsarət alıb. Bu barədə reporta Müdafiə Nazirliyindən bildirilib. Vətən müharibəsi zamanı itkin düşmüş hərbi qulluqçularımızın Suqovuşan yaşayış məntəqəsi istiqamətində aprelin 6-sı günorta saatlarında keçirilən axtarışları zamanı düşmən tərəfindən bastırılmış piyada əleyhinə mina partlayışı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları əskər Əliyev Pünhan Şabanoğlu və əskər Bəxtiyar İlqaroğlu xəsarət alıb. Onların hayatları için tehlike yoktur diye malumatta kayd edilir. Faktla bağlı araştırma parlar.